Salam. Bu videoda sizlərlə birlikdə qəbula düşmüş bir önəmli sağlamın izahına başlayırıq. İzahə başlamazdan əvvəl onu qeyd eləyim ki, izah əsnasında bir neçə sual qarşınıza çıxacaq. Həmin o sualları rəylərdə yaxşı bir şəkildə izah edən şəxslərin üçü mənim tərəfimdən hədiyyə qazanacaq. Heygəllər haqqında qısa bir şəkildə məlumat vermiş olsam, iyul ayının 12-si mənim bayraq seriyası adlandırdığım 3-cü, yəni sonuncu rəsmimin təqdimatı olacaq. Əgər 3 ən yaxşı izahın sahibindən birisinizsə, həm o rəsmlərdən birini qazanacaqsınız, həm də mənim pandemiya bitər bitməz keçiriləcək, Azərbaycan tarixinə düşəcək bənzərsiz sərgimə bilet qazanmış olacaqsınız. Çox ideal danışdım desən, ən azından mən bunu hiss edirəm, mən buna inanıram yaşayırıq, görərik. Deməli vaxt itirmirik, başlıırıq indi sualımızın izahına. Yazılıb ki, Ramazan sözündən mənalı və mənasız neçə söz düzəltmək olar. İndi bu sözün, bu sualın izahına keçməmişdən əvvəl istəyirəm ki, biraz bu sualın hardan gəldiyini bir yerdə araşdıraq. Ümumiyyətlə yadda saxlayın ki, nələrsə qarşınıza çıxırsa Kombinatorika ilə ehtimalla bağlı suallarda onları körkuranə öyrənmək olmaz. Əgər siz onun mənbəyini araşdırmırsızsa, bu necə belə formulaçı bu qayda-qanun hardan çıxıb demirsinizsə, inanın ki, sadəcə əzbərcilik edəcəksiz. Bunun bir az fərqli forması imtahana düşsə, heç bir şəkildə də yaza bilməyəcəksiz. Ona görə nə edirik? Diqqətli bir şəkildə baxırsız, keçirik sualları bir-bir, təməlindən başlayırıq, sonra gəlib bura doğru izah eləyirik. İndi demə el düşünün ki, ən sadə formasına keçirəm. Baxın, təməlinə. Deyək ki, bizə iki hərflili add sözü verilib və deyilir ki, bu sözün hərflərin yerini dəyişməklə mənalı, mənasız neçə söz düzəltmək olar. Siz də baxın, anına deyə bilərsiniz ki, nə var ki burada? Ayın tenin yerində aşara, biri olar elə ad sözü, digərdə ta sözü. Hərf sayı azdır deyə, bunu hamımız görə bilirik. Düzdür? Deməli bunu hamımız dərk eləyə bilirsə, görə bilirsə, hər hansısa bir sualı tapa bilməyimiz üçün birinci biz həmin sualı nəyinəməliyik? Beynimizdə sadələşdirməliyik. Yoxsa ancaq əzbərci olarıq, başqalarından bir fərqimiz olmaz. Nə fikr verin? Ad sözünün hərflərinin yerini dəyişməklə mən necədən söz əmələ gətirdim? 2 dənə. Mənalı mənasını görüs, biri bu Bəli, bu 2 dənə söz alındı. İndi fikirləşirəm ki, mən bunu nəsə bir qaydaya salım ki, digər sözlərdə də bunu tətbiq eləyib sürətli gəlim cavaba çıxım. Bunu hazır yazı qaydası sala bilərik. Fikir verin 2 dənə hərf yoxdur. Yazıram 2, düzdür? Yanına da ən azından kombinatorika, ehtimal, bir dəfə eşitmisinizsə, bu faktoriallarla bağlı işarələr də görmüsünüz, düzdür? Yanına da bir dənə nida ataram. Olar 2 nida. Nəyə bərabərdir? 1 vuruqlu 2 bərabərdir 2-yə. İndi fikirləşirəm ki, mənim bu 2 dənə sözdə tətbiq elədiyim bu metod niyə başqa sözlərə keçərlı olmasın ki? Düzdür? O cür gəlir keçirik test, sağ tərəfə baxın. Deyək ki, 3 hərflə ABC sözü var. Mənalı, mənasız, düzdür? ABC sözüdür. İndi 3 dənə hərf yoxdur. Yazıram 3 faktorial. Baxım görüm həqiqətən də sayı nəcisdən olacaq? Düzgün verəcə yoxsa yox? Bərabərdir 1 * 2 * 3-ə. Yəni 6-ya. O deməkdir ki, əgər qaidamı düzmüəyyənləşdirmişəmsə, ab sözündən. Burada da keçərlidirsə, mənim ABC hərflərini yerində dəyişməklə yarda biləcəyim 6 dənə mənalı mənasız söz olmalıdır. Həqiqətən də baxın, 1 2 3 4 5 6, qutardı getdi. Deməli biz artıq belə eləməklə mənalı mənasız Neçə söz var, rahat bir şəkildə müəyyənləşdirə biləcək. Amma nə zaman bütün simvollar fərqli olduqda? İndi bir dənə misal göstərərəm, məsələn, bakı sözü. Bütün simvollar fərqlidir bir-birindən. Bəli deyirik, fərqlidir. 4 dənə simvol, 4 dənə hərf yoxdur. Yazdıq 4. Yalnız eynəməliyəm, idanı atmalıyam. İndi nəyə bərabər olacaq? 1 vur 2 vur 3 vur 4-ə Yəni nəyə? 24-ə. Qotardı getdi. Artıq görürsüz biz əgər götürüb Bakı sözünün hərflərinin bir-bir yerini dəyişmiş olsaydıq, burda nə qədər buranı dolduracaqdıq. Hətta burdakı söz beş hərflə olsa, altı hərflə olsa, imtahanda oturan yalnız götürəcək sözləri düzəyək, düzdür? Bunu hər birimiz rahat görə bilərik, başa düşə bilərik deyə, ağlına çevirərik, tapa bilərik. Amma hərf sayı artanda bunu elə bilmirik. Ona görə görürsüz işin məntiqi budur. Mən ümumiyyətlə bu kimi sualları öyrənməyin buna görədir yəni işin sirrini verərəm sizə. Əgər hər hansı bir ehtimal kombinatorika sualını özünüz rahat bir şəkildə dərk eləmək, başa düşmək, hər şey tətbiq etmək istirsinsə, onu beyninizdə sadələşdirməlisiniz. Yavaş-yavaş oldu. Birinci xırda-xırda yemək lazımdır ki, sonra böyüyəndə böyük yeməkləri yeya biləsiniz. Düzdür, bəzi uşaqlar o balığın sümüklərini təmizləyib bir-bir verirlər. Bu da həmin məsələ. Birdən birə balığın özünü yeməyə çalışmayın. Nə siz nə yeyəcəksiniz? İlk sualınız. Hədiyyə qazanmaq üçün İslam sözünün hərflərinin yerini dəyişərək mənalı, mənasız neçədən söz formalaşdıra bilərik? Təbii ki, ilk olaraq rəylərdə bunu yazacaqsınız, amma cavabını yox, izahını keçirib biz növbəti suala. İndi növbəti suala gəlib keçəndə, fikir verin, iki yazılıb burada 2 və daha çox eyni simvol olduqda. Bayaq bütün simvollarımız sözlərdə nə idi? təqlidə. O cür hərflərin sayının yanına bir də nida işarəsini atırdıq, sürətli bir şəkildə cavabı tapırdıq. Amma bu səfər belə deyil. Deməli nə etmək lazımdır? Nəsə fərqli bir qayda ictidə etmək lazımdır. Yoxsa ona görə balaca sözləri götürdüm özümdən. Çünki hərf az olanda mən bu hərflərin yerini o tərəf-o tərəfə dəyişib sürətli beynimdə balaca bir qayda formalaşdıra bilərəm. İndi isə ki ata sözüdür, düzdür? Burada bir hərflərin yerini dəyişsək, nə qədər fərqli söz yarda bilərik ki, Baxın, TNA məvələ TA oldu. TNA da məhra AAT oldu. Fikir verin, burdakı A-ların yer dəyişməsinin bir önəm yoxdur da? Ona görə iki dəfə TA yazmağın filan bir anlamı qalmır. Fikir verir ki, artıq burada biz 3 faktorial yazmış olsaq, 3 faktorial 1 * 2 * 3 neçə eliyirdi? Eliirdi 6. Gəli baxıd 3 çıxmır. Deməli, hərflər 2 dənəsi ən azından eynidirsə, simvolların ikisi ən azından eynidirsə qaydalar dəyişir. Nə fikirləşirəm ki, baxın, burada 1, 2, 3 dənə söz alınıb. 2 dənə eyni hərfin var deyə. Fikirləşirəm ki, görəsən ay Allah, nəyinim ki mən bu 3 dənəni ala biləm? Riyaziyyata gətirmək istəyirəm məşi, düzdür? 6 Altı almamışam. Altına ağlımdan keçir ki, tez 2-yə böləm. Əs çorçuranı necə bölmək olmaz axı? Nə görə iki çəbə bölürəm? Baxın burdakı aların sayına görə. Görürəm ki 2 dənə a var, düzdür? 3 hərf var edə. Hərf sayı yazıram burdan. Əgər bir qayda qanun istəyirsə, hərf sayı faktoryalı ümmi hərf sayı da bu, düzdür? Ümmi hərf sayı. Bölürəm nəyə? Eyni hərflərin sayına, eyni hərflərin sayına. Yəni üst 6 idi, hərf sayının faktorialı, 3 faktorial. Elə də 6. Hərf sayı neçədir? 2-dir. 6-nı 2-yə böldük, həqiqətən də 3-ü verdi. Bir söz, 2 söz, 3 söz. Amma tərsilmə olmaz. Baxaq görək indi burada da ödənilir yoxsa ödənmir. İndi bunu araşdırırıq. Gəlin baxıram, 4 dənə hərf var. Ümumi hərf sayı yuxarıda yazırdıq. Yanına da faktorialı yerləşdirdik. Düzdür? Aşağıya bəs nəyi qeyd eləyirdik? Eyni hərflərin sayını sadəcə. Eyni hərflər 1, 2, 3 dənədir. Yazdım bura 3. İndi hesablayıram 4 faktorial 1 vur 2 vur 3 vur 4 də. Düzdür? Aşağıına 3 yazmışam. Bu 3-lə bu 3 ixtisar getdi. Nə alındı? 1 vur 2 vur 4 8 alındı. İndi baxıram ki, a, burada 4 də nə də axı? 8 dənə deyil, düzdür? Onda deməli mən nə isə səv eləmişəm. Nəsə qayda-qanunda bir dəhşətli eləməliyəm. Nə fikirləşirəm ki, baxın, burada 8 yox, mən 4 alandırmalı idim də, düzdür? Ona görə də bu 4-ü necə aldıra bilərəm? Baxın, necə ki yuxarı hissədə biz ümumi hərf sayının yanına nida işarəsi qoymuşuq. Aşağıda da nida qoysaq, nə fikirlərin? 3-ün də yastaq. 4 faktorial eləyir 1 * 2 * 3 * 4, 3 faktorial də eləyir 1 * 2 * 3. İndi axır ki, bu 2-nə Buç, bu, bu birlənə də nə, bu biri ixtisar gedər. Nə qalar? Sadə qalar yuxarıdakı 4. Fikirlərin. Nə oldu? Alındı 4 dənə. Həqiqətən də 1 2 3 4 dənə sözümüz var idi bizim. İndi bəs əvvəlkindən ünəcəyik. Əvvəlkində də burada da biz elə ikinin yanını da atsaq, 2 faktorial ya 2 deməkdir də. Ona görə biz də deməli burada düz alınıbmış. 2 faktorial ya 2 dəyə Burda düz alınmışdı. InDown's da hər şey düz alınacaq. 6 bölünsün 2, 3-ü vermiş olacaq. Həqiqətən də görürsüz, birində yoxlamadım. Ona görə ikisində yoxladım ki, ən azından ikisində yoxlayanda daha əmin ola biləcəm ki, 2 dənə hərif, 3 dənə hərif olanda nəsə birdən bir fərqlilik olar, səhv eləməyim deyə. İndi qayda-qanun kimi fikirləşmiş olsaq, əgər 2 və daha çox eyni simvol olarsa, biz nə edirik? Yuxarıya yazırıq ümumi sə hərif sayının faktorialını, aşağıya da yazırıq eyni hərflərin faktorialını. Bir-birinə bölürük, qutarır gedir, gəlib cavabımız alınmış olur. İndi bayram sözünü tapmaq nə qalır? Qalər sizə. Bu da ikinci sizin izah eləməli olduğunuz rəylərdə sualdı və mən keçirəm sonuncu ümləşdirmə hissəsinə. Deməli ümləşdirmək olsaq, biz nəyi öyrəndik? Əgər hərflərimiz bir-birindən fərqlidirsə, üç dənə fərqli hərf varsa, sadəcə nə yazırıq? Yazırıq 3 faktorial. Hərflərin sayının faktorialı alınır 1 vur 2 vur 3, yəni 6. 6 dənə bir-birindən fərqli söz düzəldə bilərik, mənalı, mənasız. Özünüz də sayıb oxuya bilərsiniz. 3, 4, 5 oldu 6 dənə. Amma əgər iki və ya uqda daha çox eyni simvol varsa, ondan ən yəriyik yuxarıya yazırıq ümumi hərf sayını, 4 hərfimiz var. Yanında faktoryalı. Aşağıya nə yazırıq? Eyni hərflərimizin sayı neçədəndir? 2 dənə. Həmin o eyni hərflərin sayının faktoryalını. Nə hesablayırıq? 4 faktoryal eləyirik. 1 vur 2 vur 3 vur 4 2 faktorial da eləyir 1 vur 2. Nəticədə bunlar ixtisar getdi bir-birindən. Nə qalmış oldu? Qalmış oldu 3 vur 4, yəni 12. Nisayram 2, 4, 6, 8, 10, 12-yə. Həqiqətən də görürəm ki, hər şey qaydasındadır. Deməli nə elyəcəyimizi bilmiş olduq. 3-üncüsə verəcəyəm. Sağın isə 1-ə qədər məni mizah elədiyimdən fərqlidir. İndi sadəcə görmək istirəm ki, mənim izah elədiklərimdən görüm məntiq çıxarıb, həqiqətən də bu baba sözünün necə yazılacağını siz izah eləyə bilərsizmi? Əliyyəsə Elə həqiqətən, yəni cavabını ora yazmasanız belə, məni çox xoşbəxt eləmiş olacaqsınız. Biləcəyəm ki, bu dərsimiz sizin üçün faydalı olmuş oldu. İndi axırçı gəlirəm qəbul sualınızın izahına. Artıq rahat bir şəkildə sualımızı cavablandıra bilərik. Bu salı tapmaqımız üçün getdik bu salının hardan gəldiyini, mənbəyini, mahiyyətini araşdırmış olduq. İndi başlayaq. Görürük ki, bizim artıq bilirsiniz necə hesablamaq lazımdır. Bizim burada 7 dənə hərfiniz var. Yazırıq yuxarı hissəyə ümmi hərf sayı. Yəni 7 faktorial. Əgər hərflərin hamısı bir-birindən fərqli olsaydı, cavabımız elə 7 faktorial idi. Amma görürük ki, burada 3 dənə də eyni hərf var dns a a a eyni əməliyyat məxrəcə də yazmalıyıq həm o eyni hərflərin sayı, yəni 3 faktoryalı. Nə qalır? Qalır sadəcə olaraq bunu sadələşdirib yaxşı bir şəkildə hesablamaq. 7 faktoryal 1-dən 7-yə qədər ədədlərin hasilidir. O biliriz yazırıq 1 vur 2 vur 3 vur 4 5 6 və 7. Aşağıya da nə yazırıq? Yazırıq 1 vur 2 vur 3. Burdakı 1 2 3-ün hasilindən burdakı 1 2 3 getdi. Nə qaldı? 4 vur 5 vur 6 vur 7. 4 dəfə 5 20, 20-ni 6-ya vurduq 120, 120-ni də 7-yə vurduq, olmuş oldu 840. Deməli imtahana düşmüş olsa, anında cavabımızı götürəcəyi 840 olaraq. Bir də balımız da buradan gəlmiş, olacaq. Bu sualın da izahını yekunlaşdırmış olduq. Amma bu sualın izahını verməzdən əvvəl biz hara getdik? Həmin o sualın mənbəyinə, hardan gəldiyinə, necə ortalığa çıxdığına baxmış olduq. Ümmiyyətlə yadda saxlamalıyıq ki, bir şeyin anlamını, mənasını başa düşmək üçün onun hardan gəldiyini araşdırmaq, öyrənmək, mənbəyinə nəzarət etmək lazımdır. Bu bizim dinimizə də aiddir, səsdiyimiz hər hansı bir həyat yolumuza da. Hər birinizə xeyirli Ramazanlar arzulayıram. Gələnli bu bayram magistrant kimi qeyd etməyinizlə ilə növbəti dərslərdə görüşərik. Uğurlar, hələlik.